günləri elə bizim üçün, Azərbaycan üçün önəmli günlərdən, yaddaşdan, xatirədən silinməyən günlərdən biridir ki, 1993-cü il oktyabrın 29-u ilə bugün Zəngilan işğal olunub. Bax, bununla bağlı biz istəyirik ki, bizim verilişimizin baş redaktoru İlhamə Novruzovanın gözü ilə gəlin bir daha xatirələrimizi, eyni zamanda yaddaşımızı, tariximizi yeniləyək və əlbəttə ki, hər dəfə deyirik, unutmadıq, unutmarıq şüarı ilə İlhamə Novruzovanın gözü ilə bugünə bir daha səyahət edək. Bəli, bura vətəndir. Üzərində igidlərimizin qanı, ruhunda analarımızın naləsi, başında cəngavərlərimiz duran ulu diyarımız. Mən sizə bu and yerimizin bir parçasından söz açacağam. Zəngilandan. Sizi bilmirəm, mən bəzən ötən əsr ifadəsini işlətməyə sevirəm. Çünki həmin anda beynə istər-istəməz bir əsr artıq ötüb anlamı gəlir. Bəlkə bu məqam yaramızı qaysaqlayar, azacıq ovunarıq deyə düşünürəm. Ancaq yox. Buradan unutmağa bircə addım qalır axı. Necə unudaq? Kimi unudaq? Ordumuzun qəhrəmancasına həlak olmuş 33 igidini, 200-dən artıq zəngilandlı şəhidimizi, bu amansız və haqsız müharibədə zərər çəkmiş 12.800 uşağımızı, ya yetim qalmış 395 balamızı, bəli, ötən əsrin sonu qan yaddaşımıza faciələrlə dolu bir dövr kimi yazıldı. Biz o zaman itirə-itirə gedirdik. Müharibə alovu zəngilanları 1990-cı ildən bəri yandırırdı. Ermənilər qatarları saxlayır, bizimkiləri girov götürürdülər. 1992-ci ilin əvvəlindən isə rayonun sərhəd kəndləri döyüş zonasına çevrildi. İnsanlar özünə müdafiə batalyonu yaradaraq, adi ov tüfəngləri ilə döyüşə atılırdı, qaydasız döyüşə. Axı uzun illər ərzində içimizə soxulmuş bədnam qonşularımız, xarici havadarlarının köməyi ilə mükəmməl silahlanmışdılar. Zəngilanın işğal faktı artıq 1992-ci ildə real mənzərə idi. Belə ki, bu ilin sonuna qədər Zəngilanın əsas strateji yüksəklikləri düşmənin əlində idi. 1993-cü il, oktyabrın 25-i və 26-sında Zəngilanın mühasirəsi başa çatdı. Təxminən 34 min əhali güman yeri olan yeganə istiqamətə, İran sərhədinə, Araş çayının kənarına toplaşdı. Ancaq Gürsulu, adamı şaxta tək kəsən Araş çayını keçmək mümkün deyildi. Həmişə olduğu kimi, yenə də ulu öndər Heydər Əliyev xalqını xilas etmək üçün yetişdi. Onun İran hökuməti ilə apardığı danışıqlar səmərə verdi və Araş çayı üzərindəki bənddə suyu müvəqqəti bağladılar. Yalnız bundan sonra əhali çayı keçib xilas oldu. Ancaq 44 nəfərin aqibəti hələ də bəlli deyil. 127 nəfər isə müharibə əlili olaraq qaldı. Zəngilanda böyük həcmdə qızıl və mis ehtiyatı olan vecinəli, oxçu çay yataqları qaldı. Ən qədim insanların yaşayış məskənlərindən hesab olunan bu diyarda, varvarların onsuz da önəm vermədiyi dünyada ikinci, Avropada isə birinci nadir çınar meşələrimiz qaldı. 67 məktəb, 56 kitabxana, 34 klub, 9 mədəniyyət evi, 7 xəstəxana qaldı. Zəngilansız böyüyən, gözü yolda qalan, qəlbi bu ad gələndə içim-içim sızlayan millərlə zəngilanımız qaldı. Zülm edilmiş qız gəlinimizin, əsrlərimizin, körpələrimizin inləyən ruhları və fəryadı qaldı. Ən əsası isə, qəlbimizdə zəngilan boyda sağalmaz yara qaysaqlanmamış qaldı. Müharibənin acı qanunları var, ancaq insanlığın da qanunları var. Bu hər iki yazılmamış qanunu ağına bozuna baxmayaraq tapdalayan yağı düşmənlə beynəlxalq hüquq normaları çərçivəsində yetərincə danışıqlar aparıldı. Ancaq ölkə başçımız da son çıxışları zamanı dünya güclərinin bizə münasibətdə sərgilədiyi ikili, üçlü standartlardan artıq səbir və humanizm limitimizin dolduğunu dəfələrlə vurgulayıb. Deyəsən kimlər sonudub ki, bura bir həmləsindən göy guruldayan, yer titrəyən igidlər olaq Azərbaycandır. Ali Baş Komandanından əmr gözləyən oyan Azərbaycançılar adından İlhamə Novruzova. Azərbaycan bayrağı bütün işğal edilmiş şəhərlərdə, o cümlədən Şuşada, Xankəndidə qaldırılmalıdır və qaldırılacaqdır.